kimse demedi lan. 3000 polis diye. 3000 polis diye. Şey de lazım 3000'i. Bugün kanalımızda Sabunçu rayon sakini şəhid anası Mehriban Abdurrahmanova çıxış edərək, Sabunçu rayon icra hakimiyyətinin başçısının ona məxsus olan tikilini söktüyünü və icazə vermədiyini bildirmişdi. Bugün isə məsələ ilə bağlı Sabunçu rayon icra hakimiyyətinin Ramanlı qəsəbə inzibati ərazi dairəsi üzrə icra nümayəndəsi Arif Osmanov kanalımıza bildirib ki, sözgedən ərazi Əliyev Amil Kamiloğluna məxsusdur və torpaq kənd təsərrüfatı təyinatlı torpaq sahəsidir. Buna baxmayaraq şəhid anası bu əraziyə qanunsuz olaraq qeyri-yaşayış obyekti inşa etdirib. Dəfələrlə ona xəbərdarlıq edilməsinə baxmayaraq tikintiyə davam etdiyi bildirilib. Abdurrahmanova Mehriban xanım bir şəhid ailəsi kimi Ramana qəsəbəsində sosial binalarda bir neçə ay öncə cənab prezident tərəfindən mənzildə təmin olunmuşdur və hal-hazırda Ramana qəsəbəsində yaşayır. Tikinti ilə bağlı məlumat verə bilərəm ki, həmən yer Əliyev Amil Kamil oğluna məxsusdur, yəni onun istifadəsində olan yerdir. Mehriban xanım havadarlıq edərək həmin ərazidə, həmin torpaq sahəsində, kənd təsərrüfatı təyinatlı torpaq sahəsində qeyri-yaşayış obyekti inşa etdirir. Dəfələrlə xəbərdarlıq etməyimizə baxmayaraq, o tikintini davam etdirməyə başlamışdır. Bununla bağlı Mehriban xanım rayon icra hakimiyyətinin qəbulunda da və yaxud qəbulunda da olmuşdur. Ona hər hansı bir tikintini inşa etdirmək üçün torpaq sahəsinin qanunlu sənədi olduğu təqdirdə hər bir köməklik edilməsi bildirilmişdir. Mehriban xanımın oğlu şəhid olarkən Xətai rayon icra hakimiyyəti tərəfindən onun dəfni 3-7 mərasimi, 40 mərasimləri, il mərasimi mərasimində köməkliklər olunmuşdur, dəstək verilmişdir. Biz də həmişə bütün şəhid ailələrinə dəstək vermək, köməklik göstərmək borcumuzdur. Amma onu da bildirmək istəyirəm ki, hər hansı bir qanun çərçivəsində, hər hansı bir tikinti olarkən bir qanunu sənəd əsasında köməklik etməyə hazırıq.